Moskvaya dron hücumları, cəbhədə dəyişən vəziyyət. Rusiyada müharibənin reytingi sürətlə düşür. Artıq siyasi elita müharibə içərisində mübarizə yaşayır. Hakimiyyət daxilində müxtəlif qrup və şəxslər arasında olan mübarizə prosesi getdikcə daha da gərginləşir. Lakin bir ad var ki, müharibə başlayandan bəri siyasi səhnədə əsas aktyorlardan birinə çevrilib. Söhbət ultramilliyyətçi cəbhənin dəstəklədiyi və Rusiyada Baxmutun fatihi kimi tanınan Yevgeni Prigojindən gedir. Xalq arasında yaratdığı obraz sayəsində rəğbəti artan Wagner rəhbəri hətta siyasi elitanı da öz tərəfinə çəkmək üçün əlindən gələni edir. Bununla da gerçək təsir imkanları və resursları əldə etməyi hədəfləyən Prigojin müharibə şəraitində yaşayan xalqa istədiyini, yəni qalib komandan obrazını verir. Son dönemlerde Yevgeni Prigojin Rusya'nın tartışılan isimlerinden birisi. Bahmut'u hemen aldı ve Rusya'da artık bir kahraman olmaya başladı. Yani bir kahraman gibi tanımlanmaya başladı Prigojin. Rus halkında bir itibarı oluştu. Yüksek seviyede bir itibarı oluştu. Rus halkı onu sivri dilliyle işte daha Rus halkına durum daha iyi ifade eden şekilde durum aktarması. Bir karşılığı oldu, Rus halkında bir sempati oluşmaya başladı. Çıxışları zamanı vaxtaşırı hakim dairələri, eləcə də nazirləri tənqid edən Prigojinin bu adımı isə onu xalq arasında daha da populyar edir. Xalq içərisində onu dəstəkləyən böyük kütlənin olduğu danılmaz faktdır. Elə bunun nəticəsidir ki, artıq bir çox fərqli platformalarda Prigojinin təbliğatı aparılır. Qərbli ekspertlər hakim dairələrin bərabər şəraitdə Prigojindən siyasi rəqabətə başlayacağı təqdirdə Wagnerin rəhbərinin mütləq üstünlüyü əldə edəcəyini etiraf edirlər. Bu cür proqnozlardan sonra Yevgeni Prigojinin Rusların prezident seçkisində səs verə biləcəyi siyasətçilərin reyting cədvəlində öz adını da qeyd etməsi ağıllara bir sualı gətirdi. Növbəti lider Wagnerçilərin rəhbəri olacaq. Kifayət qədər güclü resurslara, eləcə də hərbi texnika və silahlı qüvvələrə malik Wagner qruplaşmasının rəhbəri Yevgeni Prigojinin figurası getdikcə aktuallaşır və eyni zamanda alternativ bir figur kimi onun personasının getdikcə siyasiləşdirilməsi və sanki bütün məsələləri özü həll edə bilər kimi belə bir siyasi imicin formalaşması əlbəttə ki, kənardan həyata keçirilir. Prigojinin artan reputasiyası isə hakim dairələr tərəfindən heç də müsbət qarşılanmır. Məhz bu səbəbdən 8 ay Baxmut uğrunda gedən toqquşmalarda Wagnerçilər sursatla təmin olunmurdu. Verilən proqnozlara görə Wagner Ukrayna müharibəsində uğurlu olmağa davam etdikcə, paralel olaraq muzlu ordu liderlərinin də siyasi nüfuzu artmağa başlayacaq. Bu isə bir çox siyasətçilərin qorxu və narahatlığını artıran əsas amillərdəndir. Yevgeni Prigojinin prezidentlik planları olduğuna dair iddialara cavabına gəlincə isə, o, siyasi ambisiyalarının olmadığını bildirir. Wagner rəhbəri siyasi baxışının vətənpərvərlik və Putinə xidmətə istiqamətləndiyini vurğuluyor.